Gənclərin məşğulluğu proqramı sayəsində onların işə cəlb edilməsini nəzərdə tutan layihələr çərçivəsində gənclərə ödəniləcək əmək haqqının qismən maliyyələşdirilməsi Gənclər Fonduna tapşırılıb. İş təcrübəsinin yoxluğu və fiziki məhdudiyyət orta ixtisas və ali təhsil müəssisələrinin məzunlarının işlə təmin olunmalarına əsas maneələrdəndir. 22 yaşlı Cavad Heydərli serebral iflic xəstəliyindən əziyyət çəkir. Web proqramlaşdırma ixtisası üzrə ali təhsil alan gənc şəxsi təşəbbüsü ilə onlayn biznes fəaliyyəti ilə məşğul olur. O deyir ki, fiziki məhdudiyyətli olması işlə təminatına mane olur. Bu səbəbdən bir çox yerlərə müraciət göndərsə də müsbət cavab ala bilməyib, halbuki özü buna heç bir əsas görmür. Çətinliklər əslində özümün birbaşa problemimlə bağlıdır. Problem deməzdim, əslində cəmiyyətin problem kimi yanaşdığı bir məsələ ilə bağlıdır. Məsələn, bir çox yəni, görünüşdə problem kimi görürlər, yəni görünüşü falan. Bundan sonra isə Gənclər Fondu və Dövlət Məşğulluq Xidmətinin birgə layihəsi çərçivəsində rəsmi iş təcrübəsi olmayan, eləcə də əlilliyi olan gənclər də iş yerləri ilə təmin oluna biləcəklər. Bugündən başlayaraq il boyu davam edəcək proqramda təklif olunan vakansiyalar Gənclər Fondunun youthfoundation.az saytında yerləşdiriləcək. Daxil olduqdan sonra məşğulluq alt bəndi var orada. Məşğulluq alt bəndinin üzərində klikləyərək onun qarşısında artıq bütün işə götürənlərin siyahısı açılacaq. Daxil olub müraciət etmək düyməsini sıxanda CV-sini əlavə etdikdən sonra fondun saytı vasitəsilə birbaşa fondun elektron xidmətlər üzərindən həmin işə götürənin emailına müraciət gəlib düşəcəkdir. Proqram çərçivəsində işə cəlb olunan gənclərlə minimum 1 illik əmək müqaviləsinin bağlanması və əmək haqqının 1 ilədək müddətində 50%-nin Gənclər Fondu tərəfindən ödənilməsi nəzərdə tutulur. Statistika komitəsi tərəfindən müəyyən olunmuş orta illik, orta aylıq əmək haqqı civarındadır və eyni zamanda da minimum məbləğ də məsələ minimum əmək haqqı məbləğindədir. Ümumi bu istiqamətə xərclənəcək nəzərdə tutulmuş vəsaitə gəldikdə təbii ki, hər şey sahibkarlar tərəfindən təqdim olunacaq vakansiyaların sayından asılıdır. Qeyd edək ki, peşə ixtisas təhsili müəssisələrini bitirmiş 16 yaşdan yuxarı və 29 yaşadək bütün gənclər layihədən faydalana biləcəklər. Onların əmək fəaliyyətinə Gənclər Fondu davamlı olaraq nəzarət edəcək.